Cəbhə bölgəsində atəşkəsin pozulması nəticəsində düşmən qüvvələrinə milli ordumuzun bölmələri tərəfindən layiqli cavab verilməsi və ordumuza ümumxalq dəstəyinin nümayişi ilə əlaqədar Ağcabədi rayonunun Taxtakörpü qəsəbəsində yerləşən Laçın rayon mədəniyyət mərkəzində 400 nəfərdən çox Laçın rayon ictimaiyyət nümayəndələrinin iştirakı ilə tədbir keçirilib. Tədbirdə Laçın rayon icra hakimiyyətinin başçısı səlahiyyətlərini müvəqqəti icra edən Yeni Azərbaycan Partiyası Laçın rayon təşkilatının sədri Aqil Nəzərli çıxış edərək bildirmişdi ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan və bu gün də onun layiqli davamçısı Cənab İlham Əliyev tərəfindən uğurla həyata keçirilən daxili və xarici siyasətin nəticəsi olaraq ölkəmiz dünya arenasında ən nüfuzlu ölkələr sırasındadır. Laçınlılar döyüş əmrini gözlədiklərini yekdilliklə bildirərək tarixi qələbəmizin yaxın vaxtlarda bərqərar olacağına qəti əminliklərini ifadə ediblər. Azərbaycanın üç rəngli bayrağının dalğalandığı Laçın dağlarına tamaşa edək. O günü arzulayıram. O günü Allah qismət eləsin. Şəhidlər heç vaxt ölmürlər və hamı da bilir ki, şəhidlər ölmür, vətən də bölünmür. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.